Balaca ayı qaranlıqla dost olur. Biri var idi, biri yox idi. Hündür ağacların, rəngli güllərin və müxtəlif heyvanların yaşadığı bir meşə var idi. Bu meşədə 3 ayrılmaz dost yaşayırdı. Balaca ayı, kirpi və dovşan. Onlar hər səhər bir araya gələr, qaçar, tullanar, gülər və birlikdə çox maraqlı oyunlar oynayardılar. Axşam düşəndə meşə sakitləşirdi. Bütün heyvanlar sevinclə evlərinə dönürdü. Amma sevinməyən yalnız balaca ayı idi. Çünki balaca ayı qaranlığı heç sevmirdi. Qaranlıq çökən kimi balaca ayının quyruğu titrəyir, ürəyi isə tez-tez döyünməyə başlayırdı. Yenə belə axşamlardan biri idi. Balaca ayı dostları ilə vidalaşıb evə qayıtdı. Yatağına uzansa da otağı ona çox qaranlıq görünürdü. Kölgələr isə canavar kimi böyüyürdü. Balaca ayı qorxudan yata bilmədi və tez yerindən qalxıb ata-anasının yanına qaçdı. Titrək səslə, "Mən qaranlıqdan qorxuram, sizinlə yatmaq istəyirəm," dedi. Valideynləri onu qucaqladı. Ana ayı mehribanlıqla, "Balaca ayım, səni çox yaxşı başa düşürəm. Qorxmaq normaldır. Biz də balaca olanda bəzi şeylərdən qorxmuşuq, amma biz sənə inanırıq. Bilirik ki, sən böyüdükcə bu qorxunu aşa biləcəksən. Sadəcə biraz zaman lazımdır. Amma artıq sən böyümüsən və öz otağında yatmağın vacibdir." Balaca ayı bir qədər sakitləşdi və otağına geri döndü. Balaca ayı gecə tez-tez oyanıb səhərin açılıb-açılmadığına baxırdı. Səhər gün çıxan kimi o dostlarının yanına yollandı. Onu biraz üzgün görən dostları soruşdu. "Nə olub sənə? Niyə belə keyfsizsən?" Balaca ayı başını aşağı salladı, əllərini sıxdı. Dərin bir nəfəs alıb dedi: "Mənim bir sirrim var. Amma bu sirri sizə necə deyim, bilmirəm, utanıram." Dostları ona yaxınlaşıb dəstək oldular. "Narahat olma, biz sənin dostlarınıq, bizə güvənə bilərsən, biz sənə kömək edə bilərik." Beləcə 3 dost birlikdə bayquşun yuvasına doğru getdilər. Onları uzaqdan görən bayquş qanadlarını açıb gülümsədi. "Xoş gəlmisiniz balacalar, sizə necə kömək edə bilərəm?" Balaca ayı dərindən nəfəs alıb başını gələnləri danışdı. Bayquş diqqətlə qulaq asdı və dedi: "Qaranlıqdan qorxmaq tamamilə normaldır. Bəzən kölgələr bizə böyük, qəribə görünə bilər, amma bu sadəcə beynimizin bizə oynadığı oyundur." Sonra bayquş balaca ayının kölgəsinə işarət edib dedi: "Bax, bu sənin kölgəndir. İndi bir addım irəli get, bir addım geri get. Bax, kölgən səninlə birlikdə hərəkət edir." Balaca ayı gülümsədi. "Kölgə də mənim kimi tullanır." Bayquş başını tərpədib dedi: "Bəli, kölgə sadəcə işığın yaratdığı bir şəkildir. Sən hara getsən, o da səninlə gedəcək. Qorxmağa ehtiyac yoxdur." Sonra bayquş meşəyə tərəf baxıb dedi: "Gecə hamımız üçün vacibdir. Gün ərzində meşədə quşlar uçur, heyvanlar qaçır, çiçəklər günəşə baxır. Amma gecə gələndə meşə dincəlir, ağaclar sakit dayanır, çiçəklər yumulur, quşlar yuvalarında yatmağa gedir. Hətta külək belə yavaşıyır. Qaranlıq bizim dostumuzdur, bizi sakitləşdirir və gücləndirir." Bu sözlər balaca ayının ürəyini isidib, onu daha da sakitləşdirdi. Bayquş dedi: "İndi isə burada gözləyin. Mənim sizə kiçik bir hədiyyəm var." Bir neçə dəqiqə sonra bayquş əlində balaca sandıqla geri döndü. "Bu sənin üçündür balaca ayı. İçində işıq böcəkləri var. Onlar gecələr oyanıb ətrafa işıq saçırlar. Sandığı otağına qoy, qaranlıq düşən kimi onlar oyanacaq və otağını yumşaq şəkildə işıqlandıracaq." Balaca ayı hədiyyəni sevinç içində qəbul etdi. Bayquşla sağollaşıb evinə qayıtdı. Qaranlıq düşən kimi balaca ayı yatağına uzandı və sandığının qapağını açdı. Bir anlıq işıq böcəkləri oyanıb otağı yumşaq, isti işıq yaydılar. Divarlarda xırda işıq ləkələri rəqs edirdi. Kölgələr isə artıq qorxulu görünmürdü. Sadəcə əşyaların tanış formaları idi. Balaca ayı dərin nəfəs aldı. Bu dəfə nə əlləri soyudu, nə də ürəyi sürətlə döyünürdü. İlk dəfə idi ki, qaranlıq ona bu qədər sakit görünürdü. Həmin gecə balaca ayı çox rahat yatdı. Yuxusunda isə meşənin ulduzlu göyünü
işıq böcəklərini və öz cəsarətini gördü.